Səbir ettim, məşkür ettim Adamla üzünə örgətdi Yaramı gördü, düz səbdi Salam Bu sizgə Ona mətkə qızsızmısınız? Tamam Bir xüsürəkinə qızsəkənsiz Xuda qalısı tuyumuzdadan ki Farzandarımı sizgə qoşşəkən şirin buradır Birincisi qız buradır Samsara sizgə qoşşəkən İkincisi oğul buradır Mən qoşşəkən Üçüncüsü kim qoşşəkən buradır? Am? Həh, əməli qoyu Yürüyün əylənəmsiz Xoş, nə deyirsiniz? Mənə durmuşə çıxasınmı? Mən qorasım, ağaqın oturgan kişini qorasım Hop Əkəm qoladılar, əkər ulanı razı qısayız, sarıqca siziki Hazır da? Salam olək, yaxşımısınız? Yaxşım Mən o, siz bura uçaşıqa çıxan yigit mən Torturay? Üzül, kaçtı lan. Okey, kuda kola sen sinizin bana veredikken bu ses. Tündürmezsen ciyan çıran cünat durur ama sarıkça, kola çıhar kıldan buradır. Fakat siz roz bu ses. Ne makal olsun sen he? Ama, paşa oraya geldim, üzül, üzül. Fakat roz böyle hak edin. Kırık kola sen veredikten sinizin mi? Sinirle veririm ben dedi. Sarıkça. Sarıkça.